Story nədir və hansı hallarda istifadə olunur? Tərkibi aşağıdakılardan ibarətdir. Vitamin B2, vitamin E, vitamin A, hialuron turşusu, metil sulfonil metan, L-prolin, L-glisin, L-lizin hidroxlorid, L-leusin. İstifadəsinə dair göstərişlər aşağıdakılardan ibarətdir. Buynuz qirşaya qoruyucu və lubrikant təsir məqsədi ilə göz yaşı əvəzedicisi kimi xüsusilə də cərrahi əməliyyatlardan və diagnostik prosedurlardan sonra istifadə olunur. Hər bir dərman preparatında olduğu kimi storinin də əks göstərişləri mövcuddur. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orucov.这一次，我真的睡着了。